Qızlar, gəlin bugün qadın sağlamlığının çox vacib, amma çox vaxt açıq danışılmayan bir mövzusundan danışaq. Yaş artdıqca, xüsusilə 35-40 yaşdan sonra hormonal dəyişikliklər dövründə bir çox qadın quruluq, narahatlıq, həssaslıq və hətta xoşagəlməz qoxu ilə qarşılaşa bilir. Bu isə hər zaman infeksiya demək deyil. Çox vaxt səbəb özəl nahiyənin selülitli qışasında baş verən yaşla bağlı dəyişikliklərdir. Sizə Siberian Wellness Women's Beauty Xronoloq seriyasından olan iki məhsulu təqdim edirəm. Fitoestrogenlərlə intim gigiyena üçün Deo Gel. O zərif şəkildə təmizləyir, təravət hissi yaradır, mikrofloranın təbii balansını qorumağa kömək edir və gündəlik qulluq üçün idealdır. İkinci məhsul isə zərif qulluq üçün fitoestrogenli gel. Mən onu qadın komfortu üçün əsl sos köməkçi adlandırıram. Əgər quruluq, gərginlik hissi, həssaslıq və ya diskomfort varsa, bu gel intensiv nəmləndirməni təmin edir və rahatlıq hissini qaytarır. Tərkibindəki bitki ekstraktları, skvalen, bal və propolis dərini yumşaldır, qidalandırır və silikli qışanı təbii vəziyyətini qorumağa kömək edir. Bu gelin əlavə üstünlüyü. Əgər epilyasiyadan, dar geyimdən, sürtünmədən, quruluqdan və ya yaşla bağlı dəyişiklikdən sonra qızartı, qıcıqlanma, narahatlıq hissi və ya kiçik çatlar yaranırsa, gel həmin nahiyələri sakitləşdirir, dərini bərpa edir. Bu iki məhsul birlikdə qadın komfortu, nəmləndirmə və gündəlik qulluq üçün əla tandem yaradır. Özünüzə qayğı göstərin, çünki qadın sağlamlığı.